səhər tezdən bu cəmaatı qoyun milləti hesab edib salıblar küçələrə. Çox incidirlər cəmaat. Milləti çox incidirlər. Evləri sökülən və kompensasiya ala bilməyən Sovetski sakinləri bu gün yenidən 1-ci vitse-prezident Mehriban Əliyevanın qəbuluna gəliblər. Şikayətçilərin sözlərinə görə onları qəbul edən şəxslər isə yalan vədlər verməklə məşğuldur. Xanım, sizə nə dedilər orada? Orada. Bəli, getdiniz qəbula komissiyada. Hə, hələ deyir ki, hələ bizə cavab gəlməyib, mən nə bilim, nə eləyib. Axır cəmaatı ələ salırlar da, o onun üstünə göndərir, bunun üstünə göndərir. Cəmaatın dərdinə qulaq asmırlar. Özləri bilirlər, nə iş görürlər, nə inirlər. Bu... Yenə də işə baxılmadı xanım? Yox, heç nə. Bibi, sizə nə dedilər orada getdiniz qəbuldan, komissiyadan? Heç bir hesab demədi. Hesab demədi. Yenə də razı salmadılar sizə? Yox, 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 razı salmadılar, yox. Açmayacaqlar axı, heç kimə nəsə də. Mən heç inanmıram ki, nəsə düzələcək. Mən bir dənə bütlərim. Bizi doluyurlar. Milləti qoyun hesab edirlər. O yana atırlar, bu yana atırlar. Mehriban xanımın qəbulundan sonra bizi məcbur elədilər ki, gedin, gəldik cavab almağa. Cavab almaqdan da bizi məcbur elədilər ki, icraya gedək. İcra da bizi təzdən yönətdi komissiyaya. Komissiyada da dedilər ki, hələ cavab alınmıyor. Səhər tezdən bu cəmaatı qoyun milləti hesab edib salıblar küçələrə. Çox incidirlər cəmaat. Milləti çox incidirlər. Bu Sovetski əhlini vaxtı çox incidirlər. Qiymətləndirilmə düzgün aparılmıyor. 1250-dən verilir. Danışanda da ki, deyirlər ki, nə bilirsiniz, gedin onu da eləyiz. Yəni bil ki, heç kim, heç kimi saymırlar. Bir qərarı gəlin, hara gedin, prezident aparatına gedin, yoxsa hara isə gedin başqa bir yerə. Heç kimi də saymırlar. Bir qərarı, qərar önləyin. Yox, indi heç səhər kəmə gedməyə, sonuçlu da görürək edin. Hər yer qalmadır. Çıxan burdan, gələn, qalan burdan. Burdan, burdan.